Salam, Real TV'də fermerin real dostuna baxırsınız. Qeyd edelim ki, bu layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi, qısa desək, AKİA-nın dəstəyi ilə yayımlandı. Real TV'də fermerin real dostuna baxırsınız, yeni qoşulanları. Salamlayıram, dəyərli zəhmətkeşlər, əziz tamaşaçılar. Maraqlı bir tədbir, maraqlı bir layihə və sərgi haqqında danışacaq bugün. Qeyd edelim ki, may ayında ölkəmizin qeyri-neft sektorunda prioritet sahələrdən olan kənd təsərrüfatı və qida sənayesi üzrə beynəlxalq sərgi baş tutacaq. Bu, sayəcə 16-cı olan Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Kaspian Agro və 28-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi Interfood Azərbaycan sərgilərdir ki, 17-19 may tarixlərində Bakı Expo mərkəzində keçiriləcək. Bax, bu sərgidə nələr olacaq? Fermerləri və ümumiyyətlə bu sahədə fəaliyyət göstərənləri nələr gözləyir? Daha ətraflı qonağımla danışacağım. Beləliklə qonağımı təqdim etmək istəyirəm. Kənd Təsərrüfatı Nazirliyinin sektor müdürü Toğrul Qafarbəyli bizimlə bərabərdir. Toğrul müəllim, mən sizi salamlayıram. Tamam. Fermerlərin görüşünə xoş gəlmisiniz. Təşəkkür edirəm, çox sağ olun. Fermer real dostu hesab edirəm ki, gözəl bir proyektdir və sizin bu proyektə uğurlar arzu edirəm. Dəvətiniz üçün təşəkkür edirəm. Bu ayın 17-19 tarixlərində regionun ən böyük sərgilərindən biri hesab olunan Kaspian Agro 2023 sərgisi keçirilməsi planlaşdırılır. Sadəcə 16-cı sərgidir. Keçən il biz 15-ci yubiley sərgini keçirdik. Bu illəri 16-cı sərgidir və eyni zamanda da 28-ci Interfood sərgisi. İkisi bir yerdə keçirilir, bir arada Bakı Expo mərkəzində. Cənab Prezidentin müvafiq sərəncamına 2023-cü il Ulu Öndər Heydər Əliyev ilə elan olunubdur və bu xüsusdan da biz sərgimizi ona həsr etmişik. Yəni bu sərgi 100 illiyə həsr olunub. Bəli, Ulu Öndərin 100 illiyinə həsr olunubdur, yubileyinə həsr olunubdur. Sərgi iştirakçıları çoxlu maraqlı məlumatlarla sərgi dövründə tanış olacaqlar. Həm yerli, həm xarici şirkətlərin iştirak etdiyi sərgi bu illəri rekord göstəricilərlə yadda qalacaq. Keçən il ümumi sərgi sahəsinin 15 mindən çox kvadrat metri icarəyə götürülmüşdü şirkətlər tərəfindən. Bu il rekord göstəricidir. 16.593 kvadrat metr götürülübdür. Bu rekord göstəricidir. Yəni, demək olar ki, yerimiz yoxdur. Bir mənalı olaraq çox yaxşıdır. Həm daxili, həm də xarici deməli ərazilər tam şəkildə doludur. Əlavə olaraq qeyd etmək istərdim ki, 31 xarici dövlətin şirkətləri iştirak edir. Ümumi şirkətlərin sayı 479 şirkətdir. Onun 71% xarici şirkətlərdir. Əlavə 29% yerli şirkətlərdir. Bu statistik məlumatdır. Həddindən artıq çox çoxlu və maraqlı innovativ həllər var bu il. Çoxlu texnotransferlərə üstünlük verilibdir. Kənd Təsərrüfatı Nazirliyinin öz pavilyonu 171 kvadrat metrdir. Biz həmin pavilyonu 3 hissəyə ayırmışıq. Birinci hissə Ulu Öndərə həsr olunubdur. Haqqında böyük bir film hazırlanıbdır. Ulu Öndərin hakimiyyəti dövründə aqrar sektora göstərdiyi dəstək nümayiş olunacaq. İkinci hissə Aqrar İnnovasiya Mərkəzinin, Nazirliyimizin tabeli müəssisəsi kimi olan Aqrar İnnovasiya Mərkəzinin stendi kimi fəaliyyət göstərəcək. Orada bütün innovativ deməli həllər nümayiş olunacaq və Aqrar İnnovasiya Mərkəzinin keçirdiyi Aqra Festival haqqında geniş məlumat veriləcək. Fermerlər bu festival haqqında kifayət qədər məlumatlıdırlar. Hər ay müxtəlif regionlarda keçirilir. Bir neçə gün bundan qabaq da keçirildi. Zaqatalada oldu, bəli. Yeni bir region kimi planlaşdırılır bu ildə Naxçıvan Muxtar Respublikasında keçirilməsi. Onu da qeyd etmək istərdim ki, Naxçıvan Muxtar Respublikası
Kənd Təsərrüfatı Nazirliyi ayrıca bir pavilyon kimi də ilk dəfə olaraq sərgidə iştirak edəcək. Onların iştirakı Orqanik Naxçıvan brendi altında formalaşır. Səlahiyyətli nümayəndəliklə sıx təmasımız var, işləyirik Naxçıvanın Kənd Təsərrüfatı Nazirliyindən. Bir neçə xarici şirkətin həmin pavilyonda öz nailiyyətlərini nümayiş eləyəcək. Naxçıvana bilirsiniz ki, külli miqdarda investisiya axını var hal-hazırda və xarici şirkətlər də orada nümayiş olunacaq. Ümumilikdə rəqəmsallaşmaya istiqamətlənmiş bir sərgidir. Biz istəyirik burada nümayiş eləyək kənd təsərrüfatının rəqəmsal həllərini və ümid edirəm ki, iştirakçılar bu platformada düzgün istifadə edəcəklər və öz əlaqələrini möhkəmlədəcəklər və yeni əlaqələr yaradacaqlar. Sərginin üstünlüyü haqqında qısaca bunu demək istərdim və əlavə də bilirsiniz də, yəni bir şirkətlə görüşmək üçün digər bir dövlətə getmək böyük bir xərc tələb eləyir. Amma bu sərgini bizim eləməkdə məqsədimiz bundan ibarətdir ki, bir çətirin altında həm yerli, həm xarici şirkətlər bir-birlərlə tanış olsunlar, innovativ həllərdən istifadə etsinlər və bir-birlərlə tanısınlar. Bəli, ən əsas məqsədimiz budur. Çox gözəl. Toğrul müəllim, yeri gəlmişkən, hansı xarici dövlətlərin, ölkələrin şirkətləri Azərbaycanda, yəni bu sərgilərdə iştirak edəcəklər, bəzilərinin adlarını istəsəz çəkə bilərsiniz? Milli pavilyonlar kimi mən Amerika Birləşmiş Ştatları, Almanya, Avstriya, Belarus Respublikası, Belçika, Birləşmiş Krallıq, Çiyikə Respublikası, Çin, Estoniya, Fransa, Gürcistan, Hindistan, İspanya, İsrail, Siyahı böyüdür. Kimin adını çəkmədim, sizə inciməsinlər. Yəni, siyahımız böyüdür. Siyahımız, çünki bu sahəyə dünyada bir trend olaraq maraq var. O, deyir, bəşər övladının birinci innovasiyası torpağın əkili və becərməsidir. Xarici dövlətlər də Azərbaycana böyük maraq görsədir. Bu aralar istəyirəm qeyd edim ki, sektorun şəffaflığı onları cəlb edir. Bir mənalı olaraq da onu qeyd etmək olar ki, onlar gəlib burada həm öz texnologiyalarını sata bilirlər. Sektorda çoxlu güzəşlər var, subsidiyalar var, mümkün şərait var. Əlavə olaraq da bizim fermerlərimiz, kənd zəhmətkeşlərimiz öz mal və istehsal etdiyi əkdiklərini ixrac eləyə bilirlər. Yəni, bu da çox önəmli bir məqamdır. Bilirsiniz, ixracatda valyuta gətirən sektorlardan, aparıcılardan biridir kənd təsərrüfatı. Kənd təsərrüfatı, doğrudur. Bax, indi biz hal-hazırda tamaşaçılarımız, fermerlərimiz də görür. O tədbirlərdən, sizin əvvəlki sərgilərdən görüntüləri izləyirik. Maraqlıdır, Toğrul müəllim. Əslində, bəzi məqamları, detalları qeyd elədiniz, amma istəyirəm daha ətraflı. Bax, bu ilki sərgi digərlərindən, əvvəlkilərdən daha çox nə ilə fərqlənəcək? Hansı özəllikləri olacaq? Məhz 16-cı Kaspian Agro və 28-ci Beynəlxalq Qida Sənayesi Interfood sərgisi. Yəni, ayrı-ayrılıqda istəsəz qeyd edirsiniz. Öncə qeyd etdiyim kimi, o Kənd Təsərrüfatı Nazirliyinin 171 kvadratı 3 sektordan ibarət olacaq. İkinci bizim əsas sektorumuz startaplara yönəlmiş sektordur. Agro-innovasiya mərkəzi onlara mübir şərait yaradıbdır. Ən əsas bizim məqsədimiz həmin startapların öz təklif etdiyi innovativ məhsulları birbaşa fermerlərə nümayiş etdirməsidir. Yəni, özəllik bundan ibarətdir. Yəni, biz çalışacaq ki, bu illəri onu daha da qabardaq. Əlavə olaraq, Ulu Öndərin üstünlükləri deyirsiniz. Əlavə olaraq, Ulu Öndərin 100 illi yübləyinə həsr olunmuş 2 gündən ibarət böyük bir forum keçiriləcək orada. Həm 17-si, 18-i, 19-u, 3 gününüzü istəyirəm. Forum 12 paneldən ibarətdir. Biz həmin panelləri harmonik şəkildə hazırlamışıq. Sahənin ən böyük problemlərini çalışacaq orada açıq. Hətta panellərimizin birində hökumət və dövlət nümayəndələrimiz var. Cənab Nazirin iştirakı ilə keçiriləcək.
bir paneldi, Ulu Önder həsr olunub. Digər paneller işçi panellerimizdi. Su ilə bağlı problemli sahədir, bilirsiniz. Hı-hı. Bu dəqiqə. Bəli, bəli. Onun aktualdır dünyada. Aktualdır, bəli, onunla bağlı var, innovasiyayla bağlı var. Qadınların kənd təsərrüfatında roluna həsr olunmuş maraqlı panelimiz var. Yani bu panellerde çoktu, müxtəlif mövzular, panellerimiz çok müzakirə olunacaq. Bütün moderatorlar ve iştirakçılar sahədən olan adamlardır ve hamını dəvət edirəm ki, bu müddət ərzində mütləq şəkildə həmin panellərdə dinləyici kimi iştirak etsinlər. Həm moderatorlara, həm iştirakçılara birbaşa suallar vermək olar. Əksəriyyəti iri şirkət və aqroparkların rəhbərləridir ki, onları çox adam deyir ki, tapmaq olmur, çətindir. Birbaşa fürsətdə bəli, istifadə eləmək lazımdır. Həm fermerlər, həm iştirakçılar bir-birinə inteqrasiya edə bilsinlər. Yeri gəlmişkən iştirakçılar, ziyarətçilər var, bizə indi tamaşaçılar baxır. İstər paytaxt Bakıda, istərsə də bölgələrdə kənd təsərrüfatı fəaliyyətində məşğul olan sahibkarlar, fermerlər bu tədbirə necə qoşula bilərlər və necə ziyarətçi kimi iştirak edə bilərlər? Sərbəstdirmi giriş? Qeydiyyatdan keçmək lazımdır. Bunun yaxşı yollarını deyərsiniz, Əhməd. Yaxşı sualdır. Mən bundan da bağlı biraz açıqlama vereyim. Bildiyiniz kimi ənənəvi olaraq Bakı Ekspo mərkəzində keçirilir. Təşkilatçı tərəf kimi Caspian Event Organizer şirkətidir. Ənənəvi olaraq bizim partnyorumuzdur. Onlar shuttle buslar təşkil edirlər. Müxtəlif metro stansiyalarının yanından ki, əhali kompakt şəkildə yığıb gələ bilsin. Əlavə olaraq regionlardan biz təşkil eləmişik 600-ə yaxın fermer dəvət eləmişik və onların nəqliyyatını təmin etmişik. Onlar birbaşa gəlib iştirak edəcəklər. Bu o təbəqədir ki, hansının ki Bakıya gəlməyi bir balaca məsrəfli bir iş olur. Siz pulsuz nəqliyyat, pulsuz nəqliyyat veririk və maksimum çalışırıq ki, onlar orada faydalı vaxt keçirir. Əlavə 60 fermerdə Naxçıvandan ilk dəfə olaraq dəvət olunubdu. 3 gün ərzində belə kompakt şəkildə 20-20-20 dəvət eləmişik. Naxçıvan Muxtar Respublikasının Kənd Təsərrüfatı Nazirliyi ilə siyahını hazırlamışıq. Onları da öz hesabımıza dəvət edirik, gələcəklər, iştirak edəcəklər. Bir sözlə bu tədbir onsuz da adından da bilindiyi kimi, yəni aqrar sahənin ən böyük tədbir, bölgənin ən böyük, ən möhtəşəm. Regionumuzda ən böyük, bəli. O səbəbdən də əsas məqsəd, əsas hədəf elə fermerlər üçündür bu tədbirin özü. O səbəbdən də sizin təşkilatı məsələlərdə fermerlərin bura cəlb olunmasını bu cür sürətli, operativ və yaxşı bir formada təşkil eləməyiniz təqdirə layiqdir. Alqışlayırıq sizi. Fermerlərimiz, yeni qoşulanları salamlayıram. Fermerin real dostunda maraqlı bir mövzunu müzakirə edirik. Yaxın günlərdə, may ayı ərzində, dəqiq desək, dəqiq tarix 17-19 may, yəni 3 gün ərzində Bakıda, Bakı Expo mərkəzində 16-cı Azərbaycan Beynəlxalq Kənd Təsərrüfatı Caspian Agro, yəni belə bir sərgi olacaq. Eyni zamanda 28-ci Azərbaycan Beynəlxalq Qida Sənayesi Interfood sərgisi olacaq. Biraz əvvəl qonağım Kənd Təsərrüfatı Nazirliyinin sektor müdürü Toğrul Qafarbəyli də qeyd elədi ki, bax, bölgələrdən də fermerlərin bu sərgiyə gətirilməsi üçün artıq işlər görülüb, onların pulsuz nəqliyyatla təmin olunması həyata keçirilib. Söhbətimiz davam edir. Maraqlıdır. Bu sərgidən sizin özünüzün, yəni təşkilatçıların və təbii ki, Kənd Təsərrüfatı Nazirliyinin gözləntisi nədir, Toğrul müəllim? Və sizcə bu dəfəki sərgilərin sahəyə konkret faydaları nədən ibarət olacaq? Ənənəvi olaraq Nazirlik, bildiyiniz kimi, sahədə, yəni kənd təsərrüfatı sahəsində daha çox tənzimləyici orqan kimi çıxış eləyir. Bizim əsas öndə vəzifələrimizdən biri inteqrasiyanın formalaşdırılmasıdır. Belə bir PPP deyilən Public-Private Partnership, bax, bu əlaqənin qurulmasıdır. Hökumət hər zaman dəstək olubdur sahəyə, küllü miqdarda bilirsiniz, vəsait ayrılır dövlət büdcəsindən ki, subsidiyalaşma prosesi aparılsın. Bizim gözləntimiz yeni kontraktların bağlanmasıdır. Sahə üzrə olan oyunçuların öz aralarında keçən il, bundan öncəki il biz bir dəfə pandemiya dövründə keçirdə bilmədik sərgini.
Hər il nəticə olaraq biz statistikanı veririk ki, nə qədər kontraktlar imzalanıbdır, sazişlər və hansı məbləğlərdən söhbət gedir burada. Mənim xatırımdadır, keçən ildə böyük bir kontrakt imzalandı, bildiyim qədər Gəncə avtomobil zavodundan birlikdə Belarus şirkətləri arasında. Bu ildə bu tipli deməli, imzalanmalar gözlənilir. Əsas platformanın düzgün şəkildə formalaşmasıdır. Biz artıq illərdir bu təcrübəni toplamamışıq və platformanı da düzgün şəkildə hesab edirəm. Amma yenə də kiminlə əlavələri varsa bizə bunları açıq şəkildə bəyan eləyə bilərlər. Biz də nəticə çıxardıb yeni-yeni komponentlər əlavə etməyə çalışacağıq gələnliki sərgilərimizə. Çox gözəl. Fürsətdir, bilirəm ki, sizdə hazırlıqlar gedir, vaxtınız məhduddur, amma minnətdaram ki, bu vaxt məhdudiyyətində gəlmişsiniz. Mən də istəyirəm ki, fermerin real dostunda bir fürsət yaradım sizə. Bax, fermer təsərrüfatınla məşğul olan Azərbaycanın kənd təsərrüfatında payı olan həm özəl sektordə, həm də digər sahədə çalışanlar, eyni zamanda adi, sıravi zəhmətkeşlər bu verilişə baxır. Ola bilsin, hər hansı bir çağırışınız var, dəvətiniz var, kimlərəsə səslənmək istəyirsiniz, buyurun. Çox sağ olun. Mən bir daha qeyd etmək istəyirəm. Yaradılmış fürsətə görə təşəkkürlərimi bildirirəm. Dəyər zəncirinin formalaşmasında sərgilərin böyük rolu var. Biz nazirlik olaraq və bizim rəhbərliyimiz bunu başa düşürük və çalışırıq bu platformanı təkrarçılıq olmasın, düzgün şəkildə istifadə edək. Birmənalı olaraq mən sahəmizdə çalışan bütün zəhmətkeşləri, fermerləri, bu sahə ölkə əhalisinin 4 milyondan artıq bir hissəsini əhatə edir bu və digər şəkildə. Hamını dəvət edirəm. 3 gün inanıram ki, sahədə çalışan zəhmətkeşlər üçün unudulmaz olacaq. Təşkilatçılar tərəfindən bir sıra maraqlı oyunlar keçiriləcək orada. Çox istərdim ki, dəyərli vaxtlarından bir balaca da ayırıb gəlsinlər mütləq şəkildə. Hesab edirəm ki, töhfə verəcəyi onların gələcək fəaliyyətlərinə. Hamını dəvət edirəm 17-si, 19-u may tarixində Bakı Ekspo Mərkəzinə. Təşkilatçılar tərəfindən keçid proseduru da çox rahat şəkildə tənzimlənir. Hamını görmək istəyirik orada. Kiminlə sualları da olsa, dediyim kimi, başda canab nazir olmaqla hamımız oradayıq. Rahat şəkildə suallarını versinlər, biz də əlimizdən gələn köməkliyik. Mütləq şəkildə göstərəcək. Mən də bu çağırışa qoşuluram. Bir daha vurulamaq istəyirəm. Dəyərli dostlar, əziz tamaşaçılar, əziz zəhmətkeş fermerlərimiz, mayın 17-si, 18-i və 19-u tarixlərdə Bakı Ekspo Mərkəzində Caspian Agro və Interfood Azərbaycan sərgiləri olacaq. Bu sərgilərlə bağlı bütün məlumatlar Kənd Təsərrüfatı Nazirliyinin rəsmi web saytında, eyni zamanda ümumiyyətlə sosial şəbəkələrdə, müxtəlif media resurslarında var, ətraflı məlumatlar yazılıb. Fermerlər üçün şərait yaradılıb, həmin bölgələrdən hətta xüsusən olan fermerlərimiz üçün şərait yaradılıb ki, gəlsinlər Azərbaycanın bu ən böyük, nəinki Azərbaycanın bölgənin, regionun ən böyük sərgisində iştirak eləsinlər. Mütləq şəkildə gəlin, iştirak eləyin. Mən isə sizə və bütün bu böyük bir layihənin öhdəsindən gələn komandaya uğurlar arzulayıram. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Uğur olsun. Təşəkkür edirəm. Dəyərli dostlar, əziz tamaşaçılar, bu həftəlik Fermerin Real Dostunda verilişimiz yekunlaşır, amma gələn həftə eyni vaxtda, eyni saatda Real TV-nin efirində görüşəcəyik. Hələlik.